Jek'e müraciət eləmişəm. Aha. Jek deyir ki, yuxarıya ərizə yaz. Aha. Uşaq yuxarıya deyir, ərizə yaz. Yuxarıdan ne cevap gələcəksə, biz də ona hazırıq. Aha. Eləmirlər. Məktəbə müraciət eləmişəm. 6 ildir uşaq məktəbə gedir. Aha. Məktəbə müraciət eləmişəm neçə dəfə direktora. Deyir, elə iş verəcəm, verəcəm, vermir. Utanıram. Gelib ki, məsələn, əl açaram, deyirəm ki, mahkum eləyim. Ama ben şehit bazı kimi alım açıqdır. Kardeşim vətən yolunda gelibdi. Çatdıra bilmirəm. Kardeşimi mən üzüm görmədim, heç bir ildi. Neçə ildir rəhmətə gelibdi? 18 ildir rəhmətə gelibdi. Ağdərə rayonundan məcburi köçkün, şəhid bacısı olan, hazırda Bərdə rayonunda məskunlaşmış Dostməmmədov və Laləzar sosial çətinliklərdən, işsizlikdən şikayətçidir. Laləzar xanım 6 il əvvəl həyat yoldaşı dünyasını dəyişdikdən sonra övladına baxa bilmədiyini deyir. O, dəfələrlə iş üçün bələdiyyə və digər dövlət qurumlarına müraciət etsə də, işlə təmin olunmayıb. Hal hazırda Bərdə rayonunda yaşayıram. Ağdərə rayonundan qaçqıram. Ama şikayətiniz nədir Laləzar xanım? Şikayətim odur ki, mən nə qədər yerə müraciət eləmişəm, buradan JK müraciət eləmişəm, direktorlara müraciət eləmişəm. Məktəb direktorlarına? Bəli, direktorlara müraciət eləmişəm. 6 ildir uşaq məktəbə gedir. Yoldaşınız rəhmətə gedib. Yoldaşım rəhmətə gedib. Bir qızınız var. Bir qızım var. Zəhmət olmasa da gəlin yanında oturun. 6 ildir yoldaşım rəhmətə gedibdir. Bir uşaqdır. Bir uşaq olduğuna görə mən hara müraciət eləmişəm. Dolana bilmirsiniz. Dolana bilmirəm. Nə qədər çörək pulu alırsınız? 120 manat çörək pulu. Onunla dolanırsınız. Onunla dolanma. Aha. Özünüz də şəhid bacısısınız. Özüm şəhid bacısıyam. Onunla dolanıram. Bir zülümlə dolanıram. Bax, məktəbə uşaq gedir, əlini başını çatdıra bilmirəm. Ondan sonra dövlətdən bircə gəlirim o. Çörək puludur. Çörək pulu. O da keç kommunala sərf. İşığa pul verirəm, suya pul verirəm, qaza pul verirəm. Hamısını işlədirəm. Əgər verməsəm də kəsəcəklər uşaqlara. Qalıram, bax, beləsində. İşlə bağlı da müraciət edəm ki? İşlə bağlı müraciət edirəm. Gələdi, heç kəs yaramadı kömək. JK müraciət eləmişəm. Aha. JK deyir ki, yuxarıya ərizə yaz. Aha. Yuxarıya deyir, ərizə yaz. Yuxarıdan ne cevap gələcəksə, biz də ona hazırıq. Aha. Eləmirlər. Məktəbə müraciət eləmişəm. 6 ildir uşaq məktəbə gedir. Aha. Məktəbə müraciət eləmişəm neçə dəfə direktora. Deyir, elə iş verəcəm, verəcəm, vermir. Anladılar sizi. Anladılar. Siz də dolana bilmirsiniz. Dolana bilmirəm. Aha. Bax, işıq qırılır, qaz qırılır, hamısı. Sular kəsilir, qırılır, düzəltmək lazımdır. Köməyim yoxdur. Şəhid bacısıyam. Sizdən, bax, belə yalvarıram. Bax, görürsünüz, dilim dodağım tutulur. Neçə ildir ki, mən belə zülüm çəkirəm. 6 ildir, mənim yoldaşım rəhmətə gedibdir. Çatdıra bilmirəm. İndi də kömək istəyirəm. Kömək. Məktəblərə də hamısına müraciət eləmişəm. Uşağın yeməyini, çayını çatdıra bilmirəm. Uşaq da yemək istəyir, qazanda yemək istəyir. Bu saatlar mənim xaladeyimdə yağ yoxdur. Vallah yoxdur bu saat, çatdıra bilmirəm mən. İndi mən imkanlı şəxslərə xahiş edirəm ki, mənə kömək eləsinlər. Şəhid bacısı kimi xahiş edirəm sizdən. Yaxşı insanlara üzümü düz tuturam. Kömək eləsinlər bana. Utanıram. Gelib ki, məsələn, əl açaram, deyirəm ki, mənə kömək eləyir. Amma mən şəhid bacısı kimi alım açıqdır. Qardaşım vətən yolunda gelibdi. Çatdıra bilmirəm. Qardaşımı mən üzüm görmədim, heç bir ildi. Neçə ildir rəhmətə gelibdi? 18 ildir rəhmətə gelibdi. Atam dədə getdi onu. Anam da dədən getdi. Amma indi çox zülüm çəkirəm mən.
yapışın izleyicilerinden ne kömek istiyorsan sen? Onlardan kömek istedim ki ama yuvanlı sosdan yardım düzelsinler, kömek eləsinler. Ya da kim o buralardan mı bir süpürge çelişi, temizliği işi istiyorum ben, ne istiyorsun? Belki pul istiyorlar size demirler, yani belki pul bulurlar. Yok, demirler. Yani təklif eləmişsin? Təklif eləmişim. Bana deyir ki yukarı ərzə yaz filan. Yukarı ərzə yaz, yukarıdan sahibine kömək gəlsin. Onu mən də kadın xeyliyəm. Mən ərzə yaza bilmirəm, mənim kudu